Sinema Radyo. Aziz dinleyiciler, Dost Sinema rubrikasına keçid aldıq və bugün qonağımız rejissor, senari müəllifi həm də yeni prodüserliyə başlamış Ələmdar Faiqdir. Ələmdar bəy, xoş gəldiniz. Salam, çox sağ olun dəvətiniz üçün. Təşəkkür edirəm. Ələmdar Faiq, ilk növbədə özünüzü Sinema Radionun dinləyicilərinə necə təqdim edərdi? Ələmdar Faiq, Bakıda doğulmuşam. Azərbaycan Dillər Universitetini bitirdim. Həmin periodda da müəyyən mənada ədəbiyyatla maraqlanırdım. Fərqli yazıçılar, fəlsəfə olsun, fərqli şeyləri çox oxuyurdum. Yəni müəyyən həvəs yaranmış ki, bəlkə yazıçılıqla məşğul olum həmin periodda. Bir neçə qısa hekayələr yazmışdım, özüm üçün blog düzəltmişdim. Sonra bir müddət sonra yavaş-yavaş bu həvəs kinoya doğru çevrilməyə başladı. Həmin dönəmlərdə mən İtalyan rejissor Bernardo Bertolucci'nin Xəyalpərəstlər Dreamers adlı bir filmi var. Həmin filmi izlədim. Və həmin filmdə də 70-ci illər Fransa dalğasını, ümumiyyətlə fransız yeni dalğası haqqında belə film o haqqdadır da, 3 qəhrəman və həmin 3 qəhrəmanın kinoya və həmin dönəmki Fransada sosial-siyasi hadisələrə münasibəti ətrafında cərəyan edən bir film idi. O filmə çox aşiq oldum. Həqiqətən o Kafkanın bir sözü var. Bir kitab sizin alnınızdan yumruq vurmursa, deməli yaxşı deyil. O filmdə mənə çox böyük zərbə endirdi və kinoya o cür aşiq oldum. Və qərarı aldım ki, bir müddət sonra bəlkə yoxluyum. Bu cür başladım filmə. Bu qədər məncə. Təkan bəs o film oldu. Bəli, bəli. Bəs ilk işiniz barədə nə deyə bilərsiniz? İlk dəfə məndə heç vaxt kino təhsili olmayıb. Sadəcə filmləri izləyərək, dediyim kimi Dreamers'dan başlayaraq fərqli ölkələrin, fərqli cərəyanlardan olan rejissorların filmlərini izlədim və montaj nədir, film nədir, ssenari nədir, bunları yavaş-yavaş yəni kitablar alırdım, oxuyurdum və yaxud da ki, dinləyirdim rejissorların intervyularını deyək. Bu cür başladı hər şey. Ondan sonra bir neçə qısa metraj filmlər çəkdim. Sadəcə gördüm ki, mən akademik təhsilim olmadığına görə, həm də texniki olaraq bilmədiyimə görə bunları özüm üçün praktika edirdim. Və yavaş-yavaş bu çəkdiklərimin heç birində çıxartmadım. Sadəcə dostlarla müzakirə eləyirdik. Ondan sonra 2021-ci ildə Rasim Könüllü idi adında qısa bir film çəkdim, sənədli film çəkdim. Həmin film Bakı Beynəlxalq Film Festivalında premyera eləmişdi. O cür başladı hər şey. Yəni o filmdən sonra artıq davamlı şəkildə həm ssenarilər yazırdım, həm də ki, sənədli filmlə məşğul olmağa başladım. Bəs ən çox hansı janra sizə daha yaxındır? Hansı janr? Əslində mənim fikrimcə hansı janr bir rejissora yaxındır deməkdən daha çox rejissorun bir tərzi olmalıdır. Mən belə fikirləşirəm. Düzdür, mən hələ çox gəncəm. Məncə tərzimi formalaşdırmaq bir 5-6 ilimi alacaq. Ancaq hal-hazırda fikirləşirəm ki, janr fərqi olmadan bir rejissor hər hansı bir filmi işləyirsə, mütləq şəkildə öz tərzini və öz kimliyini orada göstərməlidir. Bu komediya filmi də ola bilər, bu tragediya da ola bilər, bu dram da ola bilər, fərqi yoxdur. Sadəcə, üzr istəyirəm, hal-hazırda isə mənə sənədli filmlər daha çox yaxın gəlir. Burada daha azad hiss edirəm özümü. Bunun da bir neçə səbəbi var. İlk səbəbi odur ki, sənədli film bədii filmdən daha ucuz başa gəlir. Ən vacib səbəblərindən biri odur məncə. İkinci səbəbi də odur ki, məncə bizim cəmiyyətdə sənədli film tam şəkildə real insanların, belə deyək, portretidir. Bizim cəmiyyətdə də insanların çox rəngli portretləri var və bu kontrastlı portretlər, rəngli yox, kontrastlı portretləri var məncə və bu kino üçün çox əlverişlidir. Ona görə də hal-hazırda məncə sənədli film mənə daha yaxın gəlir. Yenə də maddiyyata dayanır. Amma maddi tərəfdən dəstək böyük olsaydı, sənədli filmdən başqa yəqin ki, başqa janrda nəsə çəkmək istəyərdiniz. Təbii ki, yazdığımız, üzərində çalışdığımız bədii film ssenariləri də var. Onlar da nə vaxtsa işləməyi çox arzulayarıq, çəkməyi, göstərməyi çox arzulayarıq.
Lakin hal-hazırda təbii ki, Təbii. müəyyən maddi çətinliklərə görə sənədli filmlə məşğuluq. Ancaq bunu dediyim kimi təkcə maddi məsələ deyil də, eyni zamanda da bir azadlıq məsələsidir. Sənədli filmin içində özümü daha azad hiss edirəm. Montajla daha yaxşı oynamaq olur, belə deyək. Bu sualı niyə verdim? Çünki bir çox rejissorlardan bunu soruşmuşam. Sırf maddiyyat baxımından istəmədikləri janra üstünlük verirlər. Halbuki içində məsələn komediyanı canlandırmaq var ikən, olsun elə sənədli filmlə məşğul olan rejissorlarımız çoxdur. Mən çox istəyərdim bu maddiyyat tərəfini çox yaxın vaxtda kökündən həll edək. Ələmdar bəy, Qara Pişik Ağşanı filmindən danışmağımızı istərdim. Filmin ideyası necə yarandı və film nədən bəhs edir? Filmin ideyası yaranması əslində çox maraqlı. Mənim üçün çox maraqlıdır. Mən bu filmi çəkmək, yəni belə bir film çəkmək ideyam ümumiyyətlə yox idi. Həmin periodda biraz həyatımın aşağı gedən periodu idi. İşdən çıxmışdım. Müəyyən mənada şəxsi münasibətlərimdə problemlər yaranmışdı və belə deyək, çox depressiv bir periodum idi. O vaxtda nənəm bağda tək qalırdı. Onun belə ən böyük əyləncəsi özünün bağı ilə məşğul olmaqdır. Üzümlərini yığır həmişə, hər sezonun axırında bütün övladlarına pay eləyir. Məsələn, o çox tək idi orada. Mənə də dəvət elədi ki, gəl yanımda qal, biraz havan dəyişsin. Mən də gedəndə rejissor dostum Mətləb Muxtarovdan xahiş etdim ki, kamerasını versin mənə. O kamerayı götürdüm. Yenə də heç bir film çəkmək ideyam yox idi ağlımda. Sadəcə arxiv kadrlar yığmaq istəyirdim ki, nə vaxtsa ailəmiz üçün xatirə qalsın. Bu arxiv kadrlarını işlədiyim, yəni çəkdiyim, müəyyən çəkilişlər etdiyim. Sonra oturub montaj elədim onları. Və maraqlı bir treyler gördüm ki, çıxdı. Sonra o treylerdə səmimi olsam, sadəcə qoymuşdum bir qırağa. Heç bir fikrim yenə yox idi ki, bunu davam etdirərəm. Təsadüfən həmin vaxtı filmin də prodüseri Türkan Hüseyn həmin vaxtı mənə yazdı ki, Sinedok Tbilisi başlayır bu yaxınlarda application, yəni açıq elan edirlər, sənəd belə deyil, filmləri qəbul edirlər. Bəlkə müraciət eləyəsən əgər proyektin varsa, sənədli proyektin varsa. Mən dedim ki, əslində bir dənə var. Yəni istəyirsənsə, dedi at baxım, atdım ona, göndərdim linkini. Baxdı, dedi bu maraqlıdır. Əgər sən də qəbul edirsənsə, bir yerdə işləyək. Mən prodüser kimi, sən rejissor kimi filmin üzərində çalışaq. Mən də belə çox xoşbəxt oldum açığı. Və beləliklə biz Sinedok Tbilisiyə müraciət etdik. Həmin vaxtda da seçim prosesindən sonra müəyyən iştirak haqqı ödənməli idi və xahiş etdiyi Azərbaycan Kinematoqrafçılar İttifaqından ki, bizim layihəmiz qəbul olub, bizə müəyyən maddi dəstək lazımdır və onlar da bunu qarşıladılar. Təxminən 3 aylıq bir proses idi. Orada filmləri necə inkişaf etdirməliyik, hansı səmtə getməlidir, müəyyən məsləhətlər verdi mentorlar. Bizim mentorumuz da Danimarkalı kino tənqidçi Tuestin Müller idi və sağ olsun o çox kömək elədi bizə. Növbəti il yenə getdim, yenə çəkilişləri, yəni filmin çəkdiyi müzakirə edə, göstərə. Həmin eyni zamanda da bunun paralelində bizdə Azərbaycanda Kino Laboratoriyası fəaliyyət göstərdi həmin vaxtda. Orada da göndərmişdim. Orada da əslində mənim ağlımda 2 fərqli film var idi. Biri Gürcüstanda olan Qara Pişik Ağşanı və Azərbaycanda Kino Labda Atam üçün səhnələr adında ikinci bir sənədli film fikirləşirdim. Bir-birinin davamı olacaq bunlar. Sonra müzakirə elədik ki, bəlkə bunları elə birləşdirək, ayrılıqda məncə yaxşı alınmaz və birləşdirdik. Həm Kino Labdan, həm Sinedokdan belə deyək, mentorlar bizə məsləhət verdilər. Bu cür filmi gətirdik, başa çıxartdıq. Növbəti il bayaq bildirdiyim kimi getdim. Yenidən filmin çəkilişlərini davam etdirdik və bitirdik. Və Sinedok Film Festivalı çərçivəsində keçirilən Sinedok Film Mentoring proqramının iştirakçısı və qalibi. O 3 aylıq proses idi təxminən. 3 ayın sonunda pitching olurdu və
iştirakçılar öz layihələrini belə deyək, jüriyə təqdim edirdilər. Burada həm Sinedokun öz jürisi var idi, həm də müstəqil belə deyək, investorlar deyək müəyyən, bəlkə yanlış səsləndirdim, ancaq hələ ki ad tapa bilmədim. Fərqli-fərqli belə deyək, insanlar izlədilər və bəyəndikləri filmlərə, proyektlərə müəyyən pul dəstəyi göstərdilər və biz də onlardan biri idik. Sinedokun qaliblərindən biri olduq. Oradan aldığımız dəstək kömək elədi müəyyən mənada. Filmin post-productionuna keçəndə rafkat hazırlamışdıq. Yəni kobud kəsim deyirlər buna. Bunu hazırlamışdıq artıq və bundan sonra bizə daha çox pul lazım idi ki, filmi tamamlayaq. Bunun həm səs həlli var, həm rəngi var, filmin rəngləri, həm də müəyyən tərcüməsi və digər şeylər var ki, maddi dəstək lazımdır. Biz o vaxtda artıq post-production layihələrinə dəstək proqramı elan etmişdik və ora müraciət elədik. Onun da qaliblərindən olduq. Filmi bu cür başa çatdıra bildik. Nə gözəl. Maraqlı bir məqama toxunaq ki, film mentoring proqramı hansı meyarlarla filmi seçdi? Orada fərqli baxış bucaqları var idi. Yəni bizim olduğumuz periodda məsələn, Qara Pişik Axşamı çox müəyyən mənada intim mövzudur. Mənim öz şəxsi həyatımla bağlı bir şeydir. Nənəm, özüm, ailəm haqqında bir şeydir. Və həmin periodda bu cür layihələr, sırf müəllifin özü ilə bağlı olan layihələr üstünlük təşkil edirdilər. Belə fikirləşirəm ki, daha çox o dönəm Sinedok Tbilisi mentoring insan talelərinə daha çox fokuslanırdı. Belə fikirləşirəm. Bizə məlumat verməmişlər, sadəcə özümün ağlımda canlandırdığım budur ki, insan taleyini daha çox danışan filmləri seçirdilər. Yəni ona görə elə düşünürəm ki, seçildik bizdə. Və sizinlə paralel iştirak edən digər layihələrdən yəqin ki, xəbəriniz var idi. Bəli, onlarda hansı mövzu daha çox üstünlük təşkil edirdi? Həmin dövrdə Ukrayna müharibəsi yeni başlamış və Ukraynalı rejissorlar əsasən o mövzunu, müharibə mövzusu ilə yaxınlaşırdılar. Öz dostlarını, əzizlərini, qohumlarını, kim müharibəyə gedib, onlarla bağlı filmlər çəkirdilər. Hətta yadıma gəlir, bizi ilə olan filmlərdən biri sonradan getdi, çox yaxşı festivallar, səhv etmirəmsə, Berlinale idi, yoxsa başqa bir festival idi, xatırlaya bilməm. Orada iştirak elədi. Doc Barcelona'da iştirak edən filmlər var. Bu Sinedok Tbilisi'də mentoringdə olub sonradan ora gedən filmlər var. Əksəriyyəti bu cür idi, yəni dediyim kimi, öz şəxsi həyatlarına toxunan, insan taleylərini əhatə edən film proyektləri seçilmişdi. Hal-hazırda bəhs etdiyimiz Qara Pişik Axşamı filmi. Yəqin ki, adından da bəlli olduğu kimi, orada əsas kadrlar, yəni pişik, şanı, daha sonra nələr var orada? Əslində filmi mən bir məkanda çəkməyi fikirləşirdim və o məkana özümüzü bağlayıb bütövlükdə özümüz haqqında danışırdıq. Filmin başlayanda təsadüfən nənəmlə ailəmizin keçmişi haqqında söhbətlər eləyirdik, özüm haqqında, anam haqqında. Hiss elədim ki, bu söhbət, yəni özümüzün timsalında, mənim timsalımda, ailəmin timsalında bir çox insanların eyni zamanda da paralellikdə baş verib eyni hadisələr. Çünki bizim generationdan gələn insanlarla danışanda az çox eyni ailə institutundan, eyni ailə formasiyasından gəlmiş adamlar idi. Burada da yenə Azərbaycan qadının taleyi, övladların, valideynlərin talelərinin övladlarda proyeksiyası, valideynlərin başına gələn hadisə övlada necə təsir eləyir, bu mövzuları əhatə eləyir. Mövzu əsasən dediyim kimi Azərbaycan qadının taleyi, atalar və oğullar mövzusu müəyyən mənada işləyir burada. Atanın vəfat edən ata və onun timsalında oğulun necə formalaşdığıdır, onun şəxsiyyətinin timsalında belə deyək, oğulun necə formalaşdığıdır. Təxminən bu mövzuları əhatə edir. Adətən rejissorlar belə bir cümlə istifadə edir ki, filmi başlayanda tam başqa bir şey düşünürsən. Montaj prosesində başqa bir şey ortaya gəlir.
Sonda isə tam başqa bir şey ərsəyə gəlir ki, yəni ilk o nöqtələ son nöqtə bir qədər fərqlənir. Bəs sizdə necə? Yəqin ki, az öncə qeyd etdiniz ki, siz sadəcə olaraq ailənin bəzi arxiv kadrlarını lentə almaq istəyirdiniz. Bəs sonda bu filmi ərsəyə gətirəndən sonra necə düşünürsüz? Bir mesaj olaraq bu film nə deyəcək? Əslində mən şəxsi fikrim odur ki, film kino ümumiyyətlə hansı bir mesaj ötürməlidirmi sualı mənim üçün biraz müəmmalıdır. Məncə insanlar, yəni bir filmə 100 insan baxırsa 100 fərqli fikir oradan çıxarda bilər. Və yaxud da ki, hamısı eyni fikri çıxarda bilər. Bu çox diskusiyaya açıq mövzudur. Mən fikirləşirəm ki, belə deyim, adətən filmi görən insanlardan aldığım feedbacklər belədir ki, aşağı-yuxarı bizim ailədə də belə idi feedbackini almışam da, belə deyim. Bilmirəm, insanlar buradan bir nəsə çıxartmalıdır özləri üçün, yoxsa yox. Məncə zövq almalıdırlar. Kino bir zövq məsələsi. Müəyyən mənada bəli. Ələmdar bəy, Ümid bizi aparacaq layihəsindən danışaq. Bu layihə ilə Krakov, Jihlava kimi film festivallarının marketlərində iştirak etmisiniz. Gəl bu barədə biraz bizə məlumat verərsiniz. Ümid bizi aparacaq hal-hazırda üzərində çalışdığım yeni filmimdir. Burada da yenə Türkanla bir yerdə işləyirik prodüser olaraq. Filmin təsvir rejissoru Tofiq Əliyevdir. Mənə və bir neçə başqa yoldaş. Bu film Şabranın Qazbabalı kəndindədir. Bu kənddə susuzluq problemi var və insanlar su tapmaq üçün yəni kəndin üstündəki bulaqlardan suyu qazıyıb kəndə daşıyırlar. Mövzu olaraq daha çox ekoloji mövzusunu, belə deyək, ekoloji problemi göstərdi. Ancaq bunun paralelində də gənclərin həmin kənddə yaşamağı, oradan köçü, insanların öz doğulduğu yerlərlə bağlılığı kimi fərqli mövzularda əhatə eləyəcək. Hal-hazırda biz inkişaf mərhələsindəyik. Yəni inkişaf mərhələsinin sonundayıq daha doğrusu. Yavaş-yavaş çəkilişlərə başlamaq istəyirik. Yaxınlarda da başlayacaq inşallah. İnşallah uğurlar arzu edirik sizə. Çox maraqlıdır sizin düşüncəniz. Müasir Azərbaycan kinosunu Ələmdar Faiq necə görür? Yəni onu müasir edən alətlər sizcə hansılardır? Adətən belə bir söz var, kinonun çiçəklənmə dövrü. Məncə bizdə hal-hazırdakı situasiyanı nəzərə alıb deyə bilərəm ki, məncə bizdə hal-hazırda kinonun toxumunun torpağa səpildiyi dönəmdir. Çiçəklənmə dövrü ümid edirəm 5 ildən sonra olacaq. Bunun səbəbi də həm mənim generationumda, həm məndən daha böyük və ya daha gənc olan şəxslər var ki, artıq kinoya başlayırlar və nə çəkmək istədiklərini bilirlər və hal-hazırda fikirləşirəm ki, bizim yəni ətrafında olan yoldaşlar, dostlarla birlikdə bir-birimizə dəstək göstəririk. Bu təəssüf ki, bizdən əvvəlkilər də bu problem var idi. Heç kəsə kömək eləmək istəmirdi. Hal-hazırda məsələn bizim proyektlərdə, birimizin proyekti olanda kimsə onu prodüserlik eləmək istəyir, kimsə onun ssenarisinə kömək eləyir, kimsə onun montajına, kimsə operatorluğuna və müəyyən mənada könüllü şəkildə bunu eləyirik. Dediyim ki, bu hələ ki sənədli filmlərdə bunu daha çox müşahidə edirəm. Bədii filmin təbii ki büdcəsi və işi daha çox olduğuna görə burada fərqli meyarlar var. Sənədli film fikirləşirəm ki, insanlar bir-birinə dəstək olur deyənə, hal-hazırda onun toxumun torpağa səpildiyi dönəmdir və 5 ildən sonra inanıram ki, müəyyən dəstək də alsaq, həm dövlətdən, həm arkadan, həm xarici fondlardan da artıq maraq yarada bilsək, inanıram ki, bizim çiçəklənmə dönəmimiz başlayacaq və necə ki fransız kinosu, Amerikan kinosu, Alman kinosu deyəndə, və ya İran filmi deyəndə
müəyyən kəslər, müəyyən bir kino estetikası ağla gəlirsə, inanıram ki, 5-6 il sonra Azərbaycan kinosu deyəndə də müəyyən insanlar, xarici adam, xarici izləyici olsun və ya yerli izləyici olsun, beynində bir kino estetikası yaranacaq ki, bu adamların təxmini dili belədir, təxmini baxışları belədir və bu cür filmlər çəkirlər. Bəs Azərbaycan kinosu özünü qlobal təsirlərdən necə qorumalı? Yəni qlobal tendensiyalarla yanaşı milli kimliyimizi itirməmək üçün biz nə etməliyik? Məncə Azərbaycanda belə deyim də istər-istəməz kino elə bir, yəni vizual sənətlər elə bir şeydir ki, fərqli şeylərdən mütləq şəkildə ilhamlanmalısan. Çünki kino təklikdə kino deyil, o 8-ci sənət, yəni burada musiqi var, burada teatr var, burada ədəbiyyat var, burada rəssamlıq var. Özünə fərqli şeyləri birləşdirir və biz hal-hazırda nə etməliyik? Məncə biz özümüzün dilini tapmalıyıq ki, biz nəyi çəkmək istəyirik, nələri göstərmək istəyirik. Bizim kameramızda insanlar harda dayanmalıdır, bizim kameramızda hansı problemlər göstərilməlidir və yaxud da ki, nələr qabardılmalıdır. Bunları özümüzdə artıq tapandan sonra bunun üçün sadəcə nə etməliyik? Film çəkməliyik, dayanmadan filmlər çəkməliyik və hal-hazırdakı periodda mən fikirləşirəm ki, biz kəmiyyətə daha çox önəm verməliyik ki, müəyyən perioddan sonra artıq keyfiyyətə çevriləcək bu. Ələmdar Faiq üçün kino nədir? Bu əslində özümün də çox fikirləşdiyi və cavab tapa bilmədiyim suallardandır. Müəyyən periodlar olur ki, fikirləşirəm, mən bu işdən böyük pul qazana bilmirəm, bir şey eləyə bilmirəm, çətindir, niyə bunu eləyirəm və cavab tapa bilmirəm. Bir yerdən sonra fikirləşdim ki, insan müəyyən ehtiyacları var, yemək kimi, yuxu kimi, su içmək kimi və məncə müəyyən mənada bu da mənim üçün bir şeydir, bir ehtiyacdır. Bunu yaxşı edirəm, pis edirəm, izləyici qərar verəcək. Özümün öhdəliyində olan bir şey deyil. Sadəcə niyə edirəm? Çünki ehtiyacım var buna. Özünüzü sanki onunla bir ifadə edirsiniz. Belə deyək ki, bir ifadə vasitəsidir. Bir hər adamın bir otağı olur, qaranlıq otağı olur. O otağa açılan pəncərədir mənim üçün. İşıq nöqtəsidir, belə deyək. Və Ələmdar bəy, istərdim son işlərinizdən, son layihələrinizdən danışasınız. Az öncə Ümid bizi aparacaqdan danışdıq. Başqa üzərində çalışdığınız hansısa bir işləriniz var? Hal-hazırda üzərində çalışdığımız, Mətləb Muxtarovla birlikdə çalışdığımız bir proyekt var. O haqda hələ çox informasiya verməsəm olar. Sadəcə proyektin rejissoru Mətləb Muxtarovdur, prodüseri mənəm. Bundan başqa bizim Şərq-Qərb Kino Laboratoriyasında bir proyektimiz oldu. Ssenari laboratoriyası idi. Bu laboratoriyaya Fransadan bir prodüser gəldi və bizə təlim keçdi. Həmin layihənin qaliblərindən biri olduq. Mənim 5-ci mərtəbədən Şəhər Mənzərəsi adında bir filmin ssenarim var idi, belə deyək. Nicat Dadaşovla, prodüser və ssenarist Nicat Dadaşovla birlikdə müraciət etdik. O prodüserlik edir həmin proyektdə, ssenaristini mən yazmışam. Onun üzərində çalışırıq. Hacı Səfərovla bir ssenariyə başlamaq istəyirik, artıq ideyasını müzakirə edirik. Həmçinin bir qısa sənədli film üzərində də çalışırıq. Burada da yenə bayaq mən adını çəkməyi unutdum. Bizim prodüserlər, Qara Pişiyin prodüserlərindən biri də Emil Nəcəfovdur. Mən qısa bir şey deyim, introduction edeyim. Emil Nəcəfov həqiqətən də Azərbaycan kinosunun xaç atasıdır da. Salamlayırıq Emil bəy. O olmasaydı bizə çox böyük dəstək göstərdi, sağ olsun. Hal-hazırda qısa bir sənədli filmin də üzərində çalışırıq. Bu Rasim Könüllüydinin davam filmi kimi bir şeydir. Sadəcə yenə qısa sənədli filmdir. Yenə eyni protagonistlə işləyirik burada. Layihələr hələ ki bunlardır. Ümid edirik gələcəkdə daha çox olacaq. Əslində az öncə qeyd etdiniz ki, gənclər ümumiyyətlə kinoda olan son dövrdə generation dediyiniz o gənclər bir-birinə çox dəstək olurlar. Siz
Ələmdar Faiq kimi, bax bizim dinləyicilərimizə bir dəstək olaraq kinoya gəlmək istəyən və bununla məşğul olmaq istəyən gənclərə nə tövsiyə edərdiniz? Birinci növbədə əgər heç bir akademik təhsilləri yoxdursa, mütləq şəkildə çox filmə baxılmalıdır. Mütləq şəkildə, yəni başlamalıdırlar kinonun ilkin dönəmlərindən, 1900-lərdən, Fritz Langdan məsələn, Alman ekspresionistlərindən başlamalıdırlar. Fransız filmlərindən, Rus filmlərindən, hansı ki Potemkin gəmisi olsun, kameralı adam olsun, ilkin dönəm kinodan belə deyək. Və üzü bu tərəfə doğru gəlməlidirlər. Yəni izləyə-izləyə ən azından birinci növbədə anlamalıdırlar ki, kinonun fəlsəfəsi nədir, kadr nədir, montaj nədir. Bunları anlamalıdırlar mütləq şəkildə. Ondan sonra əgər əllərində heç bir vəsait yoxdursa, sadəcə telefon kamerası ilə özlərini belə çəkib, özlərinin kinosunu belə çəkə bilərlər. Yəni çətin bir prosesdir, səmimi olsam. Ancaq əgər daxildə bir həvəs, maraq varsa, öhdəsindən gəlmək olur. Ələmdar bəy, mən sizə uğurlar arzu edirəm. Səsiniz, layihələriniz çox-çox uzaqlardan gəlsin və biz də sizi burada yenidən təqdim edək. Uğurlarınızdan danışaq. Təşəkkür edirəm sizə gəldiyiniz üçün. Çox sağ olun, dəvətiniz üçün mən təşəkkür edirəm. Ümid edirəm ki, bu proyekt Azərbaycan rejissorları ilə daim dolu olacaq içərisi və bizim səsimiz Berlinaldan, Kandan, Oskardan fərqli yerlərdən gələcək. Hörmətli dinləyicilər, bugün Dost Sinema rubrikasının qonağı rejissor, ssenari müəllifi, həm də prodüser Ələmdar Faiq idi. Təşəkkür edirəm. Sinema Radio, Sinema Radio, Sinema Radio.